Hoş gördük hörmətli televiziya tamaşaçıları. Mədəniyyət kanalının zaman və məkan proqramının yaradıcı heyəti sizi salamlamaqdan məmnundur və biz kulturoloji aspektdə söhbətlərimizi davam etdiririk. Bugünkü mürəkkəb dünyada müxtəlif ölkələrdə baş verən o kataklizmlər, müharibələr, qanqadalar, qaçqın, məcburi köçkün axınları, bütün bunlar dünyanın sanki müasir mənzərəsini çox belə dəhşətli bir formada yəni bəyan eləyir. Ancaq bütün bu mürəkkəb dünyanın içərisində Azərbaycan sanki bir sabitlik adası kimi görünür. Azərbaycanda tamamilə dinçlik, əminamanlıq hökm sürür. İqtisadi inkişaf öz inkişafını davam etdirir iqtisadiyyatımız. Və bütün bunlara nail olmaq üçün əlbəttə ki, müstəqil Azərbaycan dövləti çox böyük işlər aparır və o işlərdən biri də əhali arasında dözümlülük, İstər bu dini baxımdan dözümlülük, istər milli mənsubiyyətə görə dözümlülük aspektindən görülən işlərdir ki, bu da Azərbaycan reallığında multikultural ənənlərin mövcudluğundan xəbər verir. Və təsadüf deyək ki, möhtərəm cənab prezident İlham Əliyevin sərəncamı ilə 2016-cı il Azərbaycanda multikulturalizm ili kimi elan olunubdur və biz bugünkü proqramımızda məhz bu barədə danışmaq istərdik. Bunun üçün biz verilişimizə çox hörmətli teoloq, alim, şair, tərcüməçi və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin şöbə müdürü Nəriman Qasımoğlunu dəvət etmişik. Nəriman bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz olsun. Təşəkkür edirəm, çox sağ olun. Mən hörmətli tamaşaçılara xatırladım ki, Nəriman Qasımoğlu özü Bakı Dövlət Universitetinin Şərqşünaslıq Universitetini bitiribdi. Bir vaxtlar Azərbaycan Dövlət Dilləri Radio və İşləri Komitəsində çalışıbdır. Xarici ölkələrdə tərcüməçi kimi fəaliyyət göstərib. Amerika Birləşmiş Ştatlarında, Georgetown Universitetində, Macaristanda elmi araşdırmalar aparıbdır və onun təbii ki, ən böyük uğurlarından biri də Müqəddəs Quran kitabının Azərbaycan dilinə tərcüməsidir ki, o da oxucular tərəfindən rəğbətlə qarşılanıbdır. Yəni, multikulturalizmlə bağlı danışmaq üçün Nəriman müəllimin tamamilə həm mənəvi səlahiyyəti var, həm də yaradıcılığında bu barədə istiqamətlər çox olubdur. Və sizin yazdığınız çox gözəl məqalələr də ilahiyyatla bağlı araşdırmalarınız da əlbəttə tamaşaçıların yadındadır. Nəriman müəllim, multikulturalizm ili. Bu barədə danışmazdan əvvəl mən istərdim multikulturalizmin mahiyyətinə biz toxunaq. Multikulturalizm və Azərbaycan reallığı. Bəli. Bu barədə sizin fikirlərinizi alaq. Elə multikulturalizm ilinin özündən də başlayıb onu deyək ki, biz Azərbaycanlılara xas olan min illər ərzində qorunub saxlanan, inkişaf etdirilən, Azərbaycanlıların necə deyərlər, art şuurunda xüsusi dəyərə sahib olan bir məfhumun bayram edilməsi idi. Sadəcə bayram edirik və bunun elanı o mənada çox gözəl bir dünyaya da bir ismarışdı ki, elədir. Biz özümüzə aid olan bir dəyəri eyni zamanda təbliğ və təşviq edirik. Özümüzə təkrar-təkrar xatırladırıq, gənclərimizə xatırladırıq, bizə xas olan dəyəri, bir müqəddəs bir dəyər kimi biz onu eyni zamanda gələcək nəsillərə ötürmək üçün bu sahədə də fəaliyyət göstəririk. Eyni zamanda dünyaya bir nümunə göstəririk. Bəli, dünyaya da bu, necə deyərlər, bu ismarışları çatdırırıq, multikulturalizm ismarışlarını çatdırırıq. İndi gələk o Məfhumun bəli, mahiyyətinə. Bilirsiniz, deməli, multikulturalizm nədir? Multikulturalizm fərqli bir ərazidə, bir vahid qanunvericilik altında yaşayan fərqli etnosların, fərqli etnik qrupların, dini qrupların deməli, bir arada yaşaması, bir-biri ilə ünsiyyətdə olması və bir-birini qarşılıqlı şəkildə zənginləşdirməsi, ünsiyyətdə və s. Ümumiyyətlə, söz özü multi, çox, kultura, çox, mədəniyyət, çox mədəniyyətlilik. Çox mədəniyyətlilik kimi biz bunu bəli. Tərcümə edəndə tam alınmır, ona görə multikulturalizm deyirik. İndi mən o ikinci... Amma mədəniyyət məfhumunun özü genişdir. Təbii, mədəniyyət məfhumunun özü genişdir. Bu multikulturalizm isə çox mədəniyyətliliklə bərabər, çox mədəniyyətliliyin bir, ingilislərdə bir termin var, descriptive, təsviri hissəsi var. Bir də var prescriptive, yəni ona aid olan qaydaların həyata keçirilməsi. Yəni, çox mədəniyyətli situasiyasına yönəlik aparılan siyasət. Multikulturalizm eyni zamanda siyasət deməkdir. Məsələn, ona görə bu terminin açılmasına ona görə ehtiyac var ki, onu mən vurğulayım ki, bu saat dünyada multikultural durumu olmayan çox az ölkə var.
multikultural durumu. Yani monoetnik. Yok, monoetnik olmayan. Çünkü bilirsiniz yani olmayan, akımlar... monoetnik birce bizim bu bədnam qonşularımız qalıblar. Bəli, monoetnik Ermənistandır, Şimalı Koreyadır. Amma əksər ölkələrdə müxtəlif millətlər var, etnoslar var. Bəli, əksər ölkələrdə var. Bu da tarixin belə bir necə deyirlər, məntiqilə baş verən gəlişmələrdir. Amma bütün bu ölkələrin özündə multikultural durum olmasına baxmayaraq, hamısı haqqında bu sözü demək olmur ki, orada multikulturalizm var. Yəni bir siyasət olaraq. Hə, siyasət yoxdur, olaraq var. Bəli. Və yaxud da ki, multikulturalizm siyasətində nöqsanlar var deyə problemlər yaşanan bir yerlər olaraq bəzən dəyərləndirir. Amma bir vaxtlar Avropada məşhur olubdur, yəni ki, bu termində... Əlbəttə, termin özü qərbdən gələndir, termindir. Bəli. İlk bunun vətəni sayılır, yəni elmi çevrələrdə ortalığa qoyulub və müzakirə predmetinə çevrilib Kanada'da, sonradan Avropada çox bir dəbdə olan bir termin olub və ümumiyyətlə dəbdə olmaqla bərabər eyni zamanda Avropa siyasətçiləri təxminən bir neçə on illik öncə təbliğ də edirdilər multikulturalizmi, yaxşı bir dəyər kimi. Bəli. Yaxşı bir dəyər kimi baxırdılar ki, deyək, Amerikanın timsalında bir müəyyən bir inkişaf var, dünyaya dominantlıq edir və o Amerikada elə multikultural əsaslarda formalaşan bir dövlət. Yəni orada müxtəlif millətlərin nümayəndələri yaşayır, müxtəlif xalqlar orada edirlər və s. Əlbəttə bu etnik qarşıdurmalardan keçib, faciələrdən keçib sonra Amerika gəlişəndən sonra, xüsusən 60-cı illərdə artıq sonunda bu deməli bu qara dərlilərin də hüquqları tanındı və s. Amma Amerika müəyyən inkişaf mərhələsini keçəndən sonra Avropalı siyasətçilərində belə bir fikir oyandı ki, biz də elə o nümunədə, o nümunədə biz də inkişaf edirik və müsbət bəyanatlar səsləndirməyə başlandı. Amma zaman keçdikcə o dəyərin get-gedə aşınmaya məruz qaldığı Avropa siyasətçilərinin siyasətində görünməyə başlandı və negativ bəyanatlar ondan sonra səslənilir. Aşınmaya məruz qaldığı yoxsa həmin ölkələri təmin etmədiyinə görə? Təmin etmədiyinə görə və siyasətlərində buraxılan səhvlərə görə, yanlışlıqlar. Baxın nədir? Deyək ki, mən Almanya ilə müqayisə aparaq. Almanyaya ucuz işçi qüvvələri Türkiyədən axını baş verəndə... Bəli. Ucuz işçi qüvvəsidir, gəliblər Almanya, onlar üçün şərait yaradırlar, işləyirlər və o düşüncədənlər ki, bir müddətdən sonra qalarlar və qayıdarlar öz ölkələrinə və bu yanaşma onu da vadar edir ki, onlara bir vətəndaşlıq haqqı tanınmırdı. Bu fonda multikulturalizmi bəyənirdilər. Multikulturalizm bəli, bəyənirdilər, amma gələn vətəndaşlara vətəndaşlıq statusu verilmirdi. Almaniyanın vətəndaşlığı statusu verilmirdi. Və multikultural təhlükəsizliyin ən böyük prinsiplərindən biri budur ki, gərək onların inteqrəsinə yönəlik siyasət aparasan. Bu siyasət aparmadılar. Oturuşmuş deməli, türk mühacirləri vətəndaşlıq haqqından məhrum olduğuna görə cəmiyyətdə bir marginallaşması baş verdi bunların. İzolə olunması. Multikultural durum var, amma siyasət aparılmır. İngiltərədə də var idi multikulturalizm əmrləri. İngiltərədə fərqlidir. İngiltərədə, məsələn, gələn mühacirlərə deyiblər ki, müəyyən indi problemlərinin qaldıranda bizdə insan haqlarıdır, seçkilərdə iştirak edin, partiya yaradın etnik zəmində, dini zəmində, siyasiləşdirin, təsəvvür edin, o müstəmləkələrdə yürütdükləri siyasəti öz ölkələrinə daşımaq kimi həmin vərdişdir. Və o ayrı-ayrı etnik, dini zəmində yaranan siyasi qrupların arasında rəqabət o dərəcədə kəskinləşir ki, bir-birlərinə küçə savaşlarını bir-birlərinə daş atırlar və s. Belə bir hadisələr başlayır. Və dolayısıyla İngiltərədə məcbur oldular bu siyasətdən çəkinsinlər. Və bu belə bir deməli bunlarda fikir yarandı ki, bütün bunların hamısının günahı ilə multikulturalizmdədir. Bəli, ona görə o neqativ bəyanatlar yəni, bu yaxınlarda... Yəni öz siyasi səhvlərini bu termin üstündə. Termin üstündə və deyirlər ki, yox bizlik deyil bu. Bir qədər bundan uzaq durmaq, bizim özümüzün oturuşmuş mədəniyyətimiz var, bu gəlmələr bunu körlüyorlar və s. və ilə. Bu mənada, məsələn, İngiltərənin baş naziri Cameronun da negativ bəyanatı yaxın zamanlarda səslənmişdi multikulturalizm əleyhinə. Əlbəttə, bu fonda Azərbaycanda multikulturalizm deməli, dəyər, bir siyasət kimi, bir dəyər kimi qorunub saxlanır. Çünki bizdə əsrlərlə bu... Əsrlərlə bu dəyər var və əsrlərlə bu dəyəri köşələr. Bu termin olmayanda da bu həyat tərzi var idi. Həyat tərzi də var idi və bu dəyəri köşələməyə qoymayan
həm də siyasətlər olub. İndi Azərbaycan multikulturalizmin qaynaqlarına baxırıq. Bəli. Çox maraqlı məqamlar. Maraqlıdır, bəli. Maraqlı. Gedirik tarixə, tam Alban, Siz Qafqaz Albaniyası. Siz elə multikulturalizm mərkəzində analitika şöbəsinin müdirisiniz bu maraqlıdır, yəni bu araşdırmalar. Elə qaynaqları da bizim şöbədə o ədəbi bədii qaynaqlarını biz bu yaxınlarda elə çapa verdik. Maraqlıdır. Bu yaxınlarda kitab şəklində çıxacaq. Yəni o qaynaq, mən indi siyasi qaynaqlardan istəyirəm bir qədər söhbət açaq. Məsələn, Qafqaz Albaniyası bizim əlbəttə bu Azərbaycan bizim iddia etdiyimiz bir irsdir, tarixi irsdir. Ən fərqli etnosların gəlişdirdiyi bir dövlətdir, xristianlıqdır rəsmi dini. Yəni mən bunu demək istəyirəm ki, Azərbaycanlılar tanrıçılıqdan, zərdüştülükdən, xristianlıqdan, şimalda Xəzər türkləri, yahudilikdən, iudaizmdən keçib, yəni bunun bir əsası var da bu qaynaqların, multikulturalizm hara dayanır, müəyyən tolerantlıq ənənəsinə ki, bütün bu dinləri özü. Yahudilər də eramızdan əvvəldən Azərbaycanına gəlib yaşamağa başlayıblar və Bəli, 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 yahudların payına deyək ki, Qırmızı Qəsəbədə yahudların İsraildən sonraki ikinci kompakt yaşayan yeri elə Azərbaycandır. Və bu mənada, yəni bu tarixi qaynaqlar, eyni zamanda bu dəyəri körşəməyə qoymayan çox başqa bir məqamlar da var. İndi müasir dövrdə bu siyasət, dövlət siyasəti cənab prezidentin elan etdiyi və bəyan etdiyi ki, həm həyat tərzidir, həm siyasətdir. Bayaq ki, o terminə bəyanatda verilən necə deyirlər, qısa bir şərhdir onun mahiyyətinə. Digər tərəfdən, indi siz təsəvvür edin, bizim ədəbiyyatımızda, siz özünüz də elə ədəbiyyat adamısınız, bilirsiniz yaxşı. Kitab-ı Dədə Qorquddan başlayaraq, bax, bugünkü ədəbiyyatımıza qədər bir ana xətt kimi keçir. Bax, Nizami Gəncəvinin əsərlərində. Nizami Gəncəvinin əsərlərində, baxın. İsa Məsih obrazı bütün demək olar ki klassik ədəbiyyatımızda var, bəli. Başqa peyğəmbər, yəni başqa din mənsublarına olan münasibət. Məsələn, maraqlı olan bir məqamı qeyd edeyim. Bu Füzulinin Leyli Məcnununda Məcnunun çoxlarının heç ağlına da gəlməz. Məcnunun təqdimatı Füzuli tərəfindən, Füzuli də bilirsiniz ki, ümumiyyətlə dini baxışlarına görə indi bəziləri onu hətta mühafizəkar müsəlman kimi də saya bilər, müxtəlif təsəvvüf və ədəbiyyatın böyük nümayəndəsi kimi qələmə verirlər. Eyni zamanda hətta onun da vəsiyyəti də olub ki, mən o vəfat edəndən sonra onu Həzrət Hüseynin ayaqları altına dəfn eləsinlər və s. Yəni Füzuli bəllidir ki, onun dünya görüşü, dini görüşləri nədən ibarət. Amma Füzuli Məcnunu, Qeysi deməli xristian teologiyasında ifadə olunan missiyanın daşıyıcısı kimi təqdim edir. Hansı teoloji risk? Təsəvvür edin, deyir ki, Qeys doğulur, deyir, İsa kimi tifillikdə kamil bir övlad uşağı doğuldu, danışmağa başlayırsa Məsihin elə bir möcüzəsi var. Əlbəttə, bu Quran-ı Kərimdə də var. Və o elə təsəvvür yarana bilər ki, elə Quranda təsdiq edir, həmin şeyi deyir. Amma sonra nə deyir? Deyir ki, Məcnun, Qeys danışanda hələ Məcnun olmayıb. Qeys körpə yaşında danışdı. Deyir ki, mən bu dünyaya gəldim ki, ilahiyə müraciətlə mənə qəm yemək kəmali ver ki, mən dünyanı qəmdən edim xali. Deməli, İsa Məsihin xristian teologiyasında ki, onun missiyası belə izah olunur ki, bu dünyaya gəldisə, bütün insanların günahını üzərinə götürsün ki, onları günahlardan xilas eləsin və əbədi qurtuluşa onunla nail olsun ki, insanlar onun adı ilə dua etsinlər və onun adı ilə. Füzuli Qeysə də eyni missiyanı yəni ki. Qeysə çox maraqlıdır. Müsəlman teologiyasında o İsa Məsihin sadəcə peyğəmbər bir obrazı var. Peyğəmbərdir, Həzrət Məryəmdən möcüzə şəkildə yəni, doğulur və qəbul olunur və s. Amma başqa bir missiya tanınmır. Böyük peyğəmbərlərdən biridir. Xristian teologiyasında isə başqa onun missiyası var. İndi Füzuli təsəvvür edin, o nəhənglikdə bir sənətkar və necə deyərlər, dini düşüncələrdə kifayət qədər formalaşıb, amma başqa dinə nə cür qucağı açır? Bədii səviyyədə təsvir etməkdən ötürü heç qorxmur, çəkinmir. Çünki mühiti var. Bu Azərbaycan mühitinin bax, belə bir özəllikləri olub zaman zaman. İnsanlar dinə görə insanları bölmürlər ki. Şeyx Sənan əsəri var, Hüseyin Cavidin. Bəli, çox doğru. Bəli, Şeyx Sənanda. Elə deyək, bu Seyid Əzimdə, demə bu kafir ol müsəlmandır, hər kimin elmi var, o insandır. Belə bir, yəni ədəbiyyatımız tərbiyə edir. Nizami Gəncəvidə Aleksandr Makedonski'dən də yazır.
Bu yandan 7 gözəldə müxtəlif xalqların nümayəndələri. Doğru. Yəni orada böyük insanlar, insanları dinə görə, etnik mənsubiyyətinə görə bölmürlər. İnsanları bəşəri düşüncələrə görə. Ancaq. Yəni azərbaycanlılara xan indi təsəvvür edin ədəbiyyatdan danışır. 19-cu əsrə qədər bizim deməli ədiblərimiz 3 dilli olublar. Ərəb, fars. Yəni çox dillilik də bir elementidir də bu multikulturalizm. Bu bizim coğrafi məqamımızdan yəni. Onu görürəm. Tarixi coğrafi formalaşır. Gəlir mən Axundov Puşkinə poema yazır, farsça, tərcümə edir rus dilinə, özü də çap edir, Azərbaycan dilində də komediyalarını yazır və yaxud başqa fəlsəfi traktatını yazır. Yəni bu çox dillilik. Çox yaxşı bunu analiz edirsiniz ki, multikultural ənənə bizim bütün tariximiz boyu ədəbiyyatımızdan keçir. Müşayiət edib, ədəbiyyatımızdan keçir, insanlarımız da o dəyərin üzərində tərbiyəsini görür. Siz gənc alimlərə gözəl bir mövzu verirsiniz, yəni bu gözəl bir dissertasiya mövzusu. Bəli, elə bu imkanlar açır. Bu cənab prezidentin elan etdiyi bu multikulturalizm ili də bu sahədə araşdırmalar üçün də imkan açır. Ümumiyyətlə, multikulturalizm sahəsində araşdırmalar çoxdan gedir qərb dünyasında. Amma bir maraqlı məqam da elə öz payımıza deyim ki, ilk dəfə Azərbaycan onun tədrisini həyata keçirir tələbələr üçün. Bu tədris olunmayıb. Azərbaycanın ilki atdığı imzalardan biri də multikulturalizm. Ali məktəb tələbələri. Ali məktəbi xaricdə və daxildə. Xarici ölkələrdə bir 11 universitetdə artıq tədrisi gedir və çox maraqlıdır ki, Azərbaycan nümunəsində multikulturalizm öyrənilir. Maraqlıdır, bəli. O da imkan verir. Elə Azərbaycan nümunəsindən bağlı istərdim biz söhbət edəyik. Azərbaycan nümunəsi və dünyaya bir həqiqətən nümunə. Bəli. Baxın Avropada nələr baş verir. Müxtəlif o köçkün, miqrasiya dalğasında insanlar, hətta faşizm meyilləri meydana çıxır müsəlmanlara qarşı, başqa dinə qarşı, başqa xalqlara qarşı. Yəni bütün bunların fonunda Azərbaycanda heç vaxtı dini münaqişələr olmayıbdı. Etnik münaqişələr olmayıbdı heç vaxtı. Məsələn, və bu özdə şüurlu sürətdə, yəni xalqın özünün genetik elə bil ki kodunda var bu. Tarixən formalaşır. Tamamilə doğru. Məsələn, təsəvvür edin, dini təqiblərdən baş götürüb qaçan etnik baxımdan rus olan malakanlar gəliblər 200 il öncə gəliblər bizim müsəlman kəndləri ilə hələ yanaşı yaşamağa başlayıblar. Və bu 200 ildən çox keçib heç bir konflikt baş verməyib. Orada təqibdən baş alıb qaçır, pənah gətirir müsəlman ölkəsinə, müsəlmanlarla yanaşı yaşayırlar. Bu xalqımızın böyük mədəniyyətindən xəbər verir. Şəksiz, şəksiz, bəli. O bir xalqın ki, deməli, heç bir Gəncədən çıxmayan, amma bütün planetə qucaq açan, planet səviyyəsində bir şairi olursa, əlbəttə, bunun da belə bir bu dəyər əlbəttə qorunur, saxlanılır. Məsələn, əlbəttə bizim deməli, ədiblərimizin həm də xidməti ondan ibarət olub ki, bu dəyər sınağa çəkilən dövrlər olub. Məsəl üçün, Azərbaycan işğala məruz qalır. Ayır buyur siyasətini həyata keçirmək istəyirlər. Yəni o imperiya dövrləri. İmperiya dövrləri. Təriqətlər arasında təfriqə yaradıb siyasət yürütmək istəyiblər. O dəyəri amma körşalmağa yenə də qoymayan əhalinin özü olub, bir müqavimətdə olub. Bir də bizim ədiblərimiz. Məsələn, Sünni Şiə davasını salmaq istəyiblər o zamanlar, o Çar Rusiyası dövründə. Və maraqlı bir fakt var, tarixi arxivlərdən çıxarılıb. Qubada dərnək yaradıblar gənclər. Deməli, teoloji ayrılıqları aradan qaldırmaqdan ötürü Quba Uyezinin naçalniki Bakı qubernatoruna, o zaman Çar Rusiyasının təmsilçisinə məktub yazır ki, bəs burada belə bir dərnək yaradıblar, gənclər öz aralarında mehribançılıqla bu məsələləri, ziddiyyətləri aradan qaldırmaq istəyirlər, diskussiyalar aparırlar. Ondan təzdən ona telegram vurur ki, dərhal nəzarətə götürülsün. Yəni, dərhal nəzarətə götürülsün ki, bizim siyasətimizə fərqli bir şey baş verir. Mirzə Ələkbər Sabirin Fəxriyyə əsərində var, çox gözəl ki, Nadir Şah Sünni Şiə məsələsini aradan qaldırmaq istəyəndə dərhal onu aradan götürdülər özünü. Bəli, bəli. Bu fonda mən elə istərdim bir məsələyə də münasibət bildirək. Bu yaxınlarda Heydər Məscid kompleksində sünni şiələrin bir yerdə bir vəhdət namazı qıldı. Bunun özü də möhtərəm prezidentin əlbəttə ki təşəbbüsü ilə olan bir hadisə idi və bu tarixi bir hadisə kimi mən bunu yəni qiymətləndirirəm. Çünki min illər boyu sünni şiə davası olan bir ərazidə, bir məkanda birdən-birə sünnilər və şiələr bir belə deyək, din evində bir yerdə namaz qıldılar. Bu onu göstərir ki, Azərbaycanda
dinin bir mərkəzdən gəldiyi hamı tərəfindən qəbul olunur və burada o təriqətlər, təfriqələr yoxdur. Azərbaycanda olmayıb əslində. Bəli, gözəl bir ənənədir özü də. Necə ki, bu multikultural dəyərlərin dərin kökü var, eyni zamanda təriqətlər arası da dərin ziddiyyətlər olmayıb Azərbaycanda. Yəni, sünnilərlə şiələrin bir yerdə namaz qılması faktı Azərbaycanda hər zaman olub. Bu Heydər məscidində isə bunun necə deyəli, dünyaya çatdırılması baxımından çox böyük fərqi var. Bunun miqyası da biraz başqa cür. Bəli, xüsusən o fonda ki, deməli təriqət ziddiyyətləri üstündə davalar gedir müsəlman ölkələrində. Müsəlman ölkələrində sünni şiə öldürürlər bir-birlərini, başqa səslər. Onlara gözəl bir çatdırışdır, bəli. Elədir. Bəli, bəli. Avropaya da çatdırışdır həm də o mənada ki, Avropada islamofobiyadır deyirlər. Bunlar bir-birini qıran bir dinin adamlarıdır. Amma görün, Azərbaycanın nümunəsində hətta bu da var, multikulturalizm baxımından. Yəni, eyni təriqətin için. Ümumiyyətlə, multikulturalizmi... Əsas siyasəti necə aparmaq ondan asılıdır? Əlbəttə. Bir də bir məqamı da, madem ki, bu mahiyyətə biz toxunuruq. Multikulturalizm təkcə fərqli etnosların, fərqli dinlərin arasında olan münasibətləri ifadə eləmir. Multikulturalizm eyni zamanda, yəni fərqli mədəniyyətlər, fərqli siyasi mədəniyyət, fərqli, necə deyərlər, gənclərlə yaşlılar arasında, nəsillər arasında fərqli mədəniyyətlərin bu iş baxışdan təzadlı görünən məqamların. Bəli, təzadlı məzanı, amma fərqli mədəniyyətlərdir. Fərqli mədəniyyətlərdir. Məsələn, Sovet dövründən qalma təfəkkür tərzi ilə müstəqillik dövrü ərzində gəlişmiş gəncliyi, olan təfəkkür tərzinin yetirdiyi bir mədəniyyət. Bax, bu mədəniyyətlər... Bunların dinç yanaşı yaşaması. Bunların dinç yanaşı yanaşması. O da bir multikulturalizmdir. O da onun başqa bir, necə deyərlər, istiqaməti. Yəni, anlaşıqlı qəbul olunması. Bəli, anlaşıqlı. Bu mənada, yəni, multikulturalizmin eyni zamanda cəmiyyətdə bir siyasi dayanıqlığa da verdiyi çox böyük töhfə var. Sabitliyə, inkişafa, tərəqqiyə, hər baxımdan. Eyni zamanda, əlbəttə, deməli, cəmiyyətin də, xalqın da rifahına, necə deyərlər, təminat verən bir vasitələrdən biridir, dəyərlərdən biridir. Əlbəttə, alternativi bunun yoxdur. Alternativ şovinizm. Alternativ, ekstremizm. Elə faşizm də deyərlər. Faşizm, faşizm. Bəli. Məsələn, elə qonşularımızın payını onu deyək ki, orada bir, məsəl üçün, bir xarici jurnalist var idi, Polşalı. Sadəcə qonşu yox, bədnam qonşularımızın. Biraz ümumiləşdirməyək, biz siyasətçilərə aid eləyək. Biz indi multikulturalı, bəli, biz, bizdə də yaşayan ermənilər var, bizdə Azərbaycanda, Bakıda və s. Yəni, biz ümumiyyətlə siyasətçilərlə, onları yoldan çıxanda, bəli. Bu mənada, yəni, amma bu erməni siyasətçilərinin yürütdüyü o faşizm ifadəsini onda tapır ki, məsəl üçün, Alman faşizmi ilə müqayisə də etmək olmur. Çünki onlar işğal etdikləri ərazilərdə bir işğal rejimi yaradırdılar. Tutalım, əməkdaşlığa kimisə cəlb edirdilər və s. müəyyən bir idarə üsulu yaradırlar. Eləcə də, məsələn, İsrail, Ərəb torpaqlarını işğal toxumurlar və s. Amma bu erməni o, deməli, dövlətinin işğal etdiyi ərazilərdə isə insan adına heç nə qalmır. Təsəvvür edirsiniz. Yəni, etnik təmizləmə bir mənalı şəkildə. Ümumiyyətlə, ərazini tamamilə, hər abidələrdən də təmizləyirlər. Abidələrdən, mədəniyyətdən. Yəni, və bu, həmin o dövlətin monoetnik xislətindən gəlir. Yəni, monoetnik, multikulturalizmin, deməli, bu müstəvidə biz yanaşsaq bizim o konfliktə, konfliktin bir tərəfində nə görürük? Bir tərəfində multikulturalizm, o biri tərəfində faşizm. Yəni, alternativi yalnız bu ola bilər. Şovinizm, bəli. Ancaq bu ola bilər. O mənada, yəni onun o mənada, əlbəttə bunun yaxşı mənada, yəni alternativi əlbəttə ola bilməz. Ona görə bu çox gözəl nümunədir ki, biz bunu deməli, inkişaf etdiririk. Onu yaxşı qeyd elədiniz ki, bu multikulturalizm siyasəti həm də cəmiyyətin özünün dayanıqlığına təsir eləyir. Yəni, insanların birgə yaşayışına, şəksiz. Cəmiyyətin dinçliyinə və bu dinçlik də şübhəsiz ki, tərəqqiyə aparır, inkişafa aparan bir yoldur. Bəli. Və Azərbaycan dövləti məhz bu istiqamətdə siyasəti çox doğrudur, düşünülmüşdür və dünyaya bir mesajdır, bir nümunədir. Həm də siyasəti nə cür aparmaq lazımdır bir mesajı da var burada. Məsələn, Azərbaycanda bilirsiniz, tutalım, multikulturalizm durumuna töhfə eyni zamanda dini etnik qruplar da verir də, dini konfesiyalar da verir. Bu dini konfesiyalar Azərbaycanda siyasiləşib, yoxsa əlbəttə siyasiləşməyib. Siyasiləşməsi məhdudiyyət var. Yəni, bu da bir siyasi, konstitusiya məhdudiyyəti var.
ki din xadimləri siyasətdə iştirak edə bilməz deyə bir müddəa da var yəni seçkilərdə. Yəni bizdə din dövlətdən ayrı olduğuna görə. O biri bəzi yerlərdə dövlətdən də ayrıdır. Amma müəyyən belə bir İngiltərənin timsalında deyim, dini təşkil qruplara deyiblər ki, get təşkilat yarat və o olmaz. Məni hansısa özlərinin xeyrinə olaraq belə bir hansısa bu din multikulturalizm siyasətini yürüdürsənsə ona uyğun olaraq deməli müəyyən parametrlər var ki, siyasi alətə çevrilməsin, sui-istifadələrə çevrilməsin. Sadəcə o mədəni mühiti zənginləşdirsin. Mədəni burada zənginləşdirmədən, doğmalıqdan, mərhəmətdən savayı başqa bir məqsəd güdülmür axı. Eyni zamanda böyük mənada da əlbəttə dövlətin təhlükəsizliyinə də zəmanət verir. Bax bu prinsiplər əgər qorunursa. Orada o ayrı-ayrı xalqların dillərinin, mədəniyyətin qorunmasıdır. Azərbaycan dövləti onların qarşısına qalır. Bəli. 300-dən yuxarı deməli etnik qrupların, fərqli etnik qrupların ana dilində təhsil imkanları var. İbtidai sinif səviyyəsində olsa belə kitabları nəşr olunur və s. Yəni onlara qayğı göstərilir. Dövlətlə münasibətləri o mənada qurulur ki, onlar da dövlətə sədaqətli olurlar və s. Yəni inteqrələri tam mənada doğru. Baş verilir. Bəli. Etnik mənsubiyyətinə görə yox. Bacarığına görə inteqrə məsələləri baş verir. Siyasi həyatına, iqtisadi, mədəni həyatına, ədəbi mühitdə də var. Elədir. Siz baxın, bu bizim yəni necə həyat tərzimizdir ki, Dağlıq Qarabağla bağlı mübarizələrdə, müharibələrdə Azərbaycan türkləri ilə yanaşı yəhudilər vuruşmuşlar, evet. Ruslar vuruşmuşlar, tamam. Digər millətlər, yəni etnik qrupla bunlar hamısı bir vətəni, Azərbaycanı qorumaq üçün. Agaronov məsələn milli qəhrəmandır, yəhudidir. Bəli, Azərbaycanın milli qəhrəmanı. Bəli, ruslar orada vuruşmuşlar, bizə kömək eləmişlər. Yəni bizdə bu mühit ümumiyyətlə xalqın arasında siz onu çox doğru qeyd yəni tarixi ənənələrlə tarixi ənənələr. Heç faciə zamanında elə faciə qurbanları 20 yanvar faciəsində. 20 yanvarda, bəli. Ən fərqli. Müxtəlif millətlər orada. Hamısı, yəni bir acını da bir yerdə çəkmək, sevinci də bir birgə paylaşmaq bəli. Elədir. Yəni, və tədbirlərdə baxırsan ki, bizim Şeyxül İslam da var, yəhudilərin rabbini var, başçısı var və xristianların var və müxtəlif, yəni bunlar hamısı bir yerdə, bir siyasətə, yəni bəli. Ki, istiqamətlənmiş. Elə siz bayağı çıxışınızın başlanğıcında qeyd edəndiniz ki, bir tolerantlıq mühiti, yəni filan. Bu elə bu adda bir məqalə çıxıb. Bizimlə tolerantlıq oazisi Azərbaycan özü də deməli harda Amerikanın çox məşhur jurnalı Time-da. Onu Sinay Məbədinin deməli o üzvləri, onun rəhbərləri gəlmişlər Azərbaycanda. Onlar gözləri ilə görəndən sonra doğrudan da heyrətlərini ifadə elədilər ki, tolerantlıq oazisi. Bəli, ad bu adda. Ətrafda yəni tolerantlıq yox da Time, bəli, jurnalında oranın çox nüfuzlu və ondan sonra ona çox təpkilər oldu. Xüsusən o erməni lobbiçiləri tərəfindən onu müdafiə elədilər. Azərbaycan multikulturalizmi öyrənən xarici tələbələr. Onunla yani, artıq yani, bu maraqlı bir faktdır. Yəni özümüz yox, kənar bir necələr tələbələr, artıq o fənni keçən tələbələr. O fənni keçən xarici tələbələr. Yəni o mənada yəni əlbəttə biz o eyni zamanda bu imkan verir ki, bizim elə Azərbaycan həqiqətlərində dünyaya çatdıraq bax o fən vasitəsilə və s. Bir də o siz kitab dediniz, sizin şöbənin buraxdığı kitab, o kitabla bağlı göstərdim bir görmə. Bəli, o bilirsiniz o bir seriyadır. Azərbaycan multikulturalizminin qaynaqları seriyasından çıxar. Orada deməli o seriyanın birinci kitabı Azərbaycan multikulturalizminin ədəbi bədii qaynaqları. Biz o qaynaqlara ötəri dolsa üstündən ötəri keçdik. Toxunduq. Amma bunlar toxunduq. O kitabda öz əksini tapır. Hamısı. Və o da nə cür ifadə olunur? Antologiya kimi, sitatlar. Yəni oxucu əlinə götürəndə oradan o sitatları oxuyur. Sitatları çox maraqlı sitatlar. Sitatları oxuyur. Bəli, o elmi tədqiqat işləri üçün də çox gözəl bir material çox verir. Material. Ya hazır material verir daha doğrusu tədqiqatçı üçün ki, gedib axtarıb onları çıxartmasın. Hazır bir məhsul verir. Ondan sonra orada bir elmi, fəlsəfi və publisistik qaynaqları, Azərbaycan multikulturalizminin siyasi qaynaqları, ayrıca belə bir kitablar deməli nəşri nəzərdə tutulur. Çox sağ olun Nəmrud müəllim. Təşəkkür edirəm sizə bu maraqlı söhbətə görə. Bizim verilişin vaxtı artıq sona çatmaq üzrədir. Və biz sizinlə həqiqətən də multikulturalizmin mahiyyətinə baxdıqda görürük ki, bu Azərbaycanda bir həyat tərzidir. Və hörmətli tamaşaçılar da artıq bunu yəqin ki, efirdən, ekrandan çox eşidiblər ki, Azərbaycanda tarixən insanlar birgə yaşayış normalarına əməl edərək Azərbaycan mühitində, məkanında yaşayıblar və bugün də bu dünyaya bir nümunədir.
Mühterem Prezidentin bu yönde multikulturalizm ile adlandırmasıyla bir daha bir mesaj verilir ki, bizim nümunə dünyanın dinçliyinə xidmət eləyə bilər. Çok teşekkür ederim. Çok sağ olun davetinize göre. Sağ olun. Aziz tamaşaçılar, icazə verin sizin adınızdan ve bizim yaradıcı heyet adından. Hörmətli həmkarımız, belə deyək, filolog, alim, şair, tərcüməçi və Multikulturalizm Mərkəzinin şöbə müdürü Nəriman Qasımoğluna maraqlı söhbətə görə təşəkkürümüzü. Sağ olun. Sağ olun. Belə, əziz tamaşaçılar, proqramımız sona çatdı. Biz sizə də Mədəniyyət Telemekanında bizimlə birgə keçirdiyiniz dəqiqələrə görə təşəkkürümüzü bildiririk və sizə yaşadığımız bütün zamanlar, bütün məkanlar daxilində uğurlar arzusu ilə sağ olun, sağlıqla qalın.